Salam, mən Nərgiz Yeliyeva. Bugün bir sıra sözlərin təhlilinə baxacağıq ki, biz onu neçə cür təhlil edə bilərik. Məsələn, bu sözlərdən biri yatırlar olsun, biri də çaparlar olsun. Bunu bizə sual şəklində necə soruşarlar? Soruşarlar ki, bu söz feil kimi necə tələffüz oluna bilər, isim kimi necə tələffüz oluna bilər, yaxud tələffüzü neçə cür düşünmək olar. Hətta vurğunu belə soruşa bilərlər. İndi biz baxaq görək bu sözü neçə cür təhlil edə bilərik. Yatırlar sözü biz iki cür düşünə bilərik. Bir, yatırlar isim kimi, bir də onlar yatırlar, yəni feil kimi düşünəcəyik. Bu zaman isə hər ikisinin də tələffüzü bir qədər fərqli olacaqdır. Demək, birinci yatırlara baxsaq, əgər mən bunun tələffüzünü yazsam ki, yatırlar. Əgər qoşa R hərfi ilə yazıramsa, yəni tələffüz edirəmsə, bu zaman nitq hissəsi olacaq isim. Yox, mən bunu yazsam ki, yatırlar. Bu zaman isə nitq hissəsi olacaq feil. Bu isə bir çox sözlərdə belədir, keçərlidir. Bu qaydamız ki, əgər feildirsə qoşa L kimi tələffüz olunacaq, yox, isimdirsə qoşa R kimi tələffüz olunacaq. Eyni ilə bayaq yazdığım çaparlar sözü. Mən bunu çaparlar ismi kimi də tələffüz edə bilərəm. Həmçinin çaparlar feili kimi də mən bunu tələffüz edə bilərəm. Həmçinin mənim tələffüzümə diqqət yetirsəz, görərsiniz ki, burada vurğu da dəyişir. Mən isim deyəndə vurğu sona düşür. Çaparlar, yatarlar. Amma onlar yatarlar, onlar çaparlar. Bu zaman isə nə olur? Vurğu bir heca əvvələ düşür. Nəyə görə? Bizim vurğuda belə bir qaydamız var idi ki, əgər lar, lər cəm şəkilçisi kimi çıxış edirsə, yəni cəm şəkilçisidirsə, ismi artırılırsa, bu zaman vurğu qəbul edəcək. Yox, əgər şəxs sonluğundakı lardan söhbət gedirsə, bu zaman o vurğunu qəbul etməyəcək. Ona görə yatırlar deyəcəksən, çaparlar deyəcəksən və vurğunu bir heca əvvələ atmış olacaqsan. Ümid edirəm aydın oldu.